Müsavat partiyası müxalifət olaraq Yeni Azərbaycan partiyası nümayəndəsi Müsavat partiyası nümayəndəsindən deyir ki, ümummilli məsələdir. Ya bunun nə müxalifətə, nə iqtidara dəxli yoxdur. 48-49 partiyanın yanında niyə olmursunuz? Bir yerdə niyə olmursunuz? Biz Müsavat Azərbaycanda əvvəla 48 partiya yoxdur. Azərbaycanda 3-4 partiya var. 4-5 partiya var. 50 partiyanın imzası ilə getirdi. İmza, yəni mən üçün bilmək istəyirəm ki, bəziləri bilsə siz necə ittiham edərlər. Dedilər ki, bu artıq müsavat deyil. İstəyirsiniz mən cavab verim. Məsəl üçün Fransa ilə əlaqədar Fransanın parlamentinin Azərbaycanla bağlı qəbul elədiyi sənədlə əlaqədar Müsavat partiyasının çox sərt bir bəyanatı var və bütün dünya dillərində də tərcümə olunub. Və hər yerdə də yayılır. Amma o dediyiniz 48 partiyanın Fransanın duması ilə Fransanın orada senatın parlamentinin qəbul elədiyi qətnamə ilə bağlı açıqlamasının yarısı İlham Əliyevin tərifinə həsr olunmuşdu. Müsavat partiyası niyə o sənədə qol çəkib o sənədin nüfuzunu aşağı salmalıdır? Yəni, o Fransada da müsavat siyasi egoizm. Çox üzr istəyirəm. Siyasi egoizm deyil. Elə deyil. Fransada həm sənədi görən kimi və əgər məsələ deyək ki, siyasi yetkin yüksək səviyyədə, diplomatik düşüncə yüksək səviyyədə olsa, o tipli sənəddə hakimiyyət tərifini yazmazlar. Güya müxalifət müraciət edir beynəlxalq birliyə. Müxalifət beynəlxalq birliyə etdiyi müraciətin yarısını Azərbaycan hakimiyyətinin tərifinə həsr eləyir. Bunu beynəlxalq birliyin nümayəndəsi onu oxuyanda başa düşmür ki, bu müxalifət deyil. Yəni siz, necə müxalifət ola bilər ki, sənədinin yarısı prezident aparatında yazılıb, o da hakimiyyətin tərifindən ibarətdir. Bu sizin bu məsələnin bir tərəfi. Amma yəqin ki, indi 48-50 partiyaya diqqətlə qulaq asır. Düzdür. İki, və Müsavat partiyasının başqanı bütün digər partiya ittiham eləyir ki, onların sənədi administrasiyada hazırlanan və qol çəkiblər. Bu hesab edirəm çox ciddi bir sürdü ki. Bunu siz yəni administrasiya söyləyirsiniz. Administrasiya o sənədi bizə də göndərmişdi. O sir deyil, administrasiya hazırlanır. Siz yəni 50 partiya ümummilli məsələdə mövqe irəli sürür. Müsavat deyir ki, sizinlə bir yerdə ola bilmərəm. Müxalifət partiyası hakimiyyəti tərifləyirsə, o ümummilli məsələ deyil, əksinə Müsavat partiyasının orada ayrıca münasibət bildirməyi və hakimiyyət məsələsinə yox, Azərbaycan məsələsinə toxunması daha böyük əhəmiyyət kəsb elədi. Nəinki 50 partiyanın hökumət tərifi.